Selamünaleyküm. Zakir Müellim. Sağ olun. Siz necəsiniz? Sağ olun. Çok teşekkür ederim ki bizim webinar teklifimizi kabul ediniz. Ve iştirakçılarımız da sizi səbirsizliyle gözlüyordu. Çok sağ olun Aliyyə xanım. Əslində mən təşkilatçılara öz minnətdarlığımı bildirmək istəyirəm. Sözün həqiqi mənasında, yani ürəkdən deyirəm, mənim üçün də çox maraqlıydı bugün bu webinarda speaker formatında, speaker rolunda iştirak etməyə və ümid edirəm ki, söhbətimiz maraqlı olacaq. Çox gözəl. Bizim iştirakçılarımız da artıq qatılmağa başlayırlar və qeyd eləmək istəyirəm ki, suallar Q&A bölməsinə yığılacaq. Xahiş edirəm, çatdan istifadə eləməyin. Burada biraz pərakəndə olur və suallara cavablandırmaq mümkün olmur. Odur ki, Q&A-ya göndərə bilərsiniz sualı. Yəqin ki, təqdimat bitdikdən sonra Zakir müəllim sualları cavablandırmaq üçün vaxt ayıracaq. Zakir müəllim, sizə uğurlar. İştirakçılarımıza da çox məhsullar bir təqdimat arzulayıram. Hələlik mən görüntünü və səsi bağlayıram ki, sizə mane olmayayım. Çox sağ olun Aliyyə xanım. Bir də təşəkkür edirəm. Və mən yüksəliş müsabiqəsinin bütün iştirakçılarına, yəni bu mərhələyə çatan iştirakçılarına uğurlar arzu edirəm. Bildiyimə görə bu ayın 12-sində proqram çərçivəsində əyani imtihan keçiriləcək və hər birinizə uğurlar arzu edirəm və növbəti mərhələ artıq yarım final və finaldır. Bəli. İcazənizlə mən istəyərdim bugünkü görüşümüzün mövzusuna keçək. Yəni, ilk öncə onu qeyd etmək istəyirəm ki, yüksəliş ölkə başçısı Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda dövlət idarə etmə sistemi yeni bir mərhələyə qədəm qoymuşdur Cənab Prezidentin rəhbərliyi ilə və idarə etmə sisteminin ən vacib elementləri olan kadrların seçilməsi dövlət başçısının müvafiq sərəncamı ilə yeni müasir mexanizm əsasında həyata keçirilir və bu mexanizm bütün vətəndaşlara eyni şans yaradır və gənclər üçün kariyera qurmalarına dəstək və ölkənin kadr ehtiyatı bankının yaradılması baxımından mənim fikrimcə olduqca vacib layihədir və yenə də qeyd etmək istəyirəm ki, bu hər bir iştirakçı üçün eyni və əlverişli şansdır. Bugün bəhs edəcəyimiz mövzu idarəçilərin kadrlarda tələb etdikləri əsas xüsusiyyətlər barədədir və güman edirəm ki, webinarın sonunda birlikdə əldə edəcəyimiz nəticə hər bir iştirakçı üçün yararlı olacaq. Mənə deyilənə görə bu görüşlərin formatı çərçivəsində mən öz iş təcrübəm haqqında danışmalıyam. Mənim indiki iş yerim 2016-cı ilin may ayında təyin olunmuşam. Azərgold Qapalı Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri vəzifəsində çalışıram. Bilirsiniz ki, Azərgold ölkədə əlvan metal və artıq yenicə imzalanmış sərəncama əsasən dəmir filiz yataqlarının hasilatıdır. Onların emalı ilə məşğuldur və çox böyük qürur hissi ilə demək istəyirəm ki, fəaliyyətimizin qısa müddətinə baxmayaraq, biz artıq ixrac üzrə, qeyri-neft sektorunun sənaye hissəsi üzrə ilk yerləri tutmuş şirkətlərdən biriyik. Bundan öncə mən Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin idarə heyəti sədrinin vəzifəsində çalışmışam. Həmin təşkilat Bakı şəhərində bərk məişət tullantıların utilizasiyasının təşkili ilə məşğuldur və bugün də Təmiz Şəhər işini fəaliyyətini davam etdirir və mən sevinirəm ki, Təmiz Şəhər bugün uğurlara
nail olub. Çünki mən tam məsuliyyətlə deyə bilərəm ki, Bakının tullantıları hansılar ki, utilizasiya çatdırılır. Çünki yığılması və daşınması Təmiz şəhərin məsuliyyəti çərçivəsində deyil. Həmin tullantılar düzgün utilizasiya edilir. Bundan öncə mən özəl sektorda fəaliyyət göstərmişəm. Bir neçə şirkətlərdə rəhbər vəzifələrdə işləmişəm. Yəni Təmiz şəhər Səhmdar Cəmiyyətinin fəaliyyəti dövlət sisteminə aid olan ilk fəaliyyətim idi. Və ilk karyeram mən Aspetrol Group çərçivəsində ilk addımlarım, karyerada addımlarım Aspetrol Group çərçivəsində başlamışdır. Uzun müddət mən müxtəlif vəzifələrdə və qrupu tərk etməkdən öncə rəhbər vəzifələrdə çalışmışam. Onu demək istərdim ki, fəaliyyətimin müddətində fərqli peşəkar və şəxsi xüsusiyyətlərə malik insanlarla çalışmaq imkanım olmuşdur və hər birinizi əmin edə bilərəm ki, hər bir mühit üçün düzgün kadr potensialının formalaşdırılması mənim karyera müddətində ən önəmli faktorlardan biridir. Bugün mən istərdim təcrübədə zəruri olan idarəçinin, belə deyək, yaxşı mənada, bazar dəyərini formalaşdıran mənim fikrimcə, yəni mənim anlayışımda hesab etdiyim, vacib hesab etdiyim xüsusiyyətlərini qeyd edim. Əlbəttə ki, birinci növbədə, ilk növbədə idarəçi düzgün potensiala malik və dürüst əməkdaşları cəlb etmə imkanına malik olmalıdır. Mən ümumiyyətlə hesab edirəm ki, hər bir liderin uğuru özündən sonra növbəti liderləri yetişdirə bilməsidir və təcrübəli idarəçi hər zaman doğru potensialı müəyyən etməlidir. Həmin potensialı istiqamətləndirir və belə deyək, müvafiq olaraq qiymətləndirir. Daxildə yaxşı işçilərin yetişdirilməsi yaxşı təcrübələrdən biridir. Ancaq bəzən elə hallar olur ki, müəyyən səbəblərə görə şirkətin daxilində uzun müddətli çərçivədə formalaşma, yəni yeni bacarıqların, təcrübələrin formalaşması imkanı olmur və bu halda geniş tətbiq edilən alət outstaffing, yəni şirkətə gətirmə prinsipindən, yəni yeni işçi gətirmə prinsipindən istifadə etmək düzgün yanaşma hesab edilə bilər. İstənilən halda əməkdaşların cəlbi, təşkilatların ümumi strateji baxışı, missiyası, məqsədi və hədəflərinə uyğun təşkil olunmalıdır. Bu mövzuya toxunanda mən hər zaman ya işçilərlə, ya həmkarlarımla, ya ümumiyyətlə dostlarımla, tanışlarımla müzakirə edəndə həmişə sual verilir ki, yaxşı, yüksək peşəkar mütəxəssis və eyni zamanda müsbət olmayan insan xüsusiyyətlərinə malik olan şəxs yaxşıdır, yoxsa yaxşı insan xüsusiyyətlərinə malik olan şəxs, amma mütəxəssis olaraq zəif. Bu çox çətin sualdır mənim fikrimcə, amma məndən şəxsən soruşsanız, mən sözsüz ki, hansısa peşələrdə bacarıq, təcrübə çox vacibdir, bir çox peşəyə aiddir, amma insani xüsusiyyətləri yaxşı və saf, düzgün insanla işləmək və həmin insandan düzgün mütəxəssis yetişdirmək məncə daha düzgün qərar ola bilər. İkinci fikrimcə xüsusiyyət, ikinci deyəndə ki, digər, yəni bu sıralamada mən hansısa prioritetləşdirməmişəm xüsusiyyətləri, sadəcə yəni növbəti vacib etdiyim, hesab etdiyim xüsusiyyət, çalışmaq istədiyim əməkdaş mütləq şəkildə özünü daim komfort zonadan uzaq saxlamaq bacarığına malik olmalıdır. Daha doğrusu, daim komfort zonada olmaq istəməyən şəxs olmalıdır. İnsanlar çox şeyi necə etməli olduğunu düşünmədən bəzən avtomatik olaraq edir və hər kəsin öz komfort zonası var.
təfəkküründə, hərəkətlərində, vərdişlərində, həyat tərzində və xüsusən biz indi danışdığımız peşə kariyer zamanı. İnsan inkişaf etmək istədikdə konfor zonasından, vərdiş etdiyi zonadan mütləq çıxmalıdır mənim fikrimdə. Bəzən işçilər buna müqavimət göstərir. Axı, öyrəşmədiyimiz şeylər qarşımıza manələr çıxara bilər. Və əməkdar konfor zonadan çıxdıqda çətinliklər çəkirsə, bir müddət dəstək də vermək olar, yeni təlim proqramları keçirmək olar, amma istənilən halda hər bir şəxs bu komponent üzrə öz üzərində daim işləməli və yeniliklərə açıq olmalıdır. Və konfor zonadan çıxmaq yeni məsuliyyətlər, yeni məqsədlər və yeni ola bilər problemlər deməkdir. Yeniliklər isə, yəni bu anlamda, bizə təcrübə qazandırır və dırnaq arası dünənki mənlə müqayisədə daha güclü edir. Növbəti xüsusiyyət və bu konfort zona mövzusuna toxunduğum xüsusiyyətlə kəsişməsi var. Dəyişikliklərin idarə edilməsi bacarığı. Dəyişikliklərin idarə edilməsi nədir? Dəyişikliklərin idarə edilməsi hər hansı bir təşkilatı keçidi asanlaşdırmağa kömək edən bir prosesdir. Daha konkret desək, dəyişikliklərin insanlara kömək edir. İşçilərin mövcud iş mühitindəki dəyişiklikləri anlamlarına öhdəlik götürməsinə və qəbul etməsinə kömək edir. Dəyişiklik deyəndə mən dinamik dəyişiklik, müsbət dəyişiklik, yəni yuxarı istiqamət dəyişiklikdən deyirəm və sabitlik insanların yeni vərdişlər, bilik və təcrübəyə, bacarıqlara qazanmasına mane olur. Mənim fikrimcə bu bir mənalıdır. Qərar vermə prinsipların mövcudluğu. Burada mən qərar vermə prosesini, yəni bir proses kimi baxsaq, fikrimcə dörd mərhələni qeyd etmək olar. Birincisi, hazırlıq mərhələsidir. Yəni, mövzunu, problemi dərindən öyrənmək, anlamaq, məlumat toplamaq və analiz etməkdir. İkincisi, qərarın verilməsi və kollektivlə həmkarlarla bölüşmək və açıqlamasıdır. Üçüncüsü, həmin verilən qərarın tətbiq edilməsi və dördüncüsü, mənim fikrimcə bu da çox vacib mərhələdir, verilən qərarda bir yanlışlıq varsa onu düzəldilməsidir. Unutmayın ki, səhvi qəbul etmək başqa bir səhvin qarşısını almaq deməkdir və bu, hər bir liderin sahib olmalı olduğu ən vacib xüsusiyyətlərdən biridir. Verilən qərarların daimi təhlili mütləq prinsiplərdəndir. İdeal insan yoxdur, ideal idarəçi tapmaq çətindir və məncə qərarlar doğru və ya səhv ola bilər bəzən və ən əsası verilmiş qərarlardan nəticə çıxarıb, gələcək qərarda səmərəli istifadə etməkdir. Növbəti qeyd etmək istədiyim xüsusiyyət layihələrin idarə etmə bilikləri və sistemli yanaşmadır. İdarəçilər layihənin idarə edilməsinin bazı prinsipləri, yəni konkret icrada olan layihədən söhbət edə bilər və onun mərhələləri barədə ümumi biliyə malik olmalıdır. Layihənin mərhələləri, layihənin icrasında nəzarət, kommunikasiya mexanizmləri və hesabatlıqda sistemli yanaşma olmalıdır. Bu da mütləqdir. Və bu yanaşma layihənin bütün mərhələlərində idarə etmək üçün vacib amillərdən biridir. Mən şəxsən öz iş fəaliyyətimdə bundan öncə qeyd etdiyim və sonra da qeyd edəcəyim xüsusiyyətlərdən və məhz bu xüsusiyyətlərdən geniş istifadə edirəm. Yəni, sistem, layihənin, prosesin, problemin həlli üçün sistemli yanaşma olmalıdır.
büdcənin idarə edilməsi bacarığı, burada çox danışmağa ehtiyac yoxdur. Yəni planlaşdırdığınız işlərin və gələcəkdə görəcəyiniz işlərin görülməsi üçün, həyata keçirilməsi üçün kifayət qədər pulunuz olmalıdır və bunu siz əvvəlcədən planlaşdırmalısınız. Bu həm cəlb olunan maliyyədən söhbət gedir, həm şirkətin daxilində mövcud olan maliyyədən, yəni bu xərcləmə planına riayət etmək və borcdan xilas olmağınıza və həm də borclu olduğunuz halda borcu geri qaytarmağınıza kömək edən xüsusiyyətlərdən biridir. Strateji düşüncə növbəti xüsusiyyət. Strateji düşüncə bacarıqlarının inkişaf etdirilməsi bütün idarəçilər üçün vacib bir xüsusiyyətdir və bu xüsusiyyətin həmkarlara, rəhbərlərə, yəni həmkarlarınıza, rəhbərlərinizə düzgün çatdırıldığı təqdirdə rəhbərlik tərəfindən əməkdaşların strateji düşünə biləcəyini və qurumu gələcəyə yönəldən düzgün qərarlar verə biləcəyini söyləyir. Bəzən gündəlik standart rutin işlərimiz strateji məqsədlərdən, hədəflərdən yayındırır və uğurlu idarəçi gündəlik işlərlə strateji işlərə balanslaşdırılmasına diqqət yetirməlidir və bacarmalıdır. Nəticələrə köklənmək bacarığı, yəni hədəflənmiş, məqsədlənmiş nəticə olmasa heç bir proses mümkün deyil. Yəni nəticəni aydın və hədəfi aydın görmək və bilmək və planlaşdırmaq lazımdır. Buna müxtəlif vaxt sərf edilməlidir. Çünki ancaq düzgün hədəf olduğu təqdirdə düzgün istiqaməti götürüb davam etdirmək mümkündür. Növbəti mənim fikrimcə xüsusiyyət komandada işləmək bacarığıdır. Komanda işi bütün müəssisələrin uğuru üçün vacib amillərdən biridir. Bir mənalıdır ki, yaxşı işləmək, komanda çərçivəsində yaxşı işləmək qabiliyyəti çox vacibdir. Komanda işi problemlərin həllinə kömək edir. İngilislər nahaq yerə deməyə bilər ki, teamwork is a dream work. Bir qrup daxilində əməkdaşlıq çətin problemlərin öhdəsindən gəlməyə imkan yaradır və komandada lider olmaq istəyirsinizsə, mənim fikrimcə komanda iştirakçılarının arasında öhdəliklərin, işlərin düzgün bölüşdürmək və tələb etmək və idarə etmək bacarığına malik olmalısınız. Hər bir tapşırığı düzgün komanda üzvünə vermək, həmin komanda üzvünün bacarığına uyğun olaraq və nəticəsini həmin şəxsdən tələb etmək. Bəzən bu hər bir şəxsə mənə elə gəlir, olur. Məndən yaxşı bunu heç kim edə bilməyəcək prinsipi ilə daxildən səs eşidirik və məncə bu yanlış yanaşmadır. Məndən şəxsən soruşsanız, mən komanda üzvlərinə hər hansı bir işi tapşıranda həmin komanda üzvü mənim fikrimcə həmin tapşırığın mükəmməl səviyyəsinə çatdırılana qədər mən o işi ondan tələb edirəm. Yəni, mən onun yerinə heç vaxt o işi görməyəcəm, işi qaytaracam və tələb edəcəm ki, düzəldim, qaytarsın, sözsüz ki, izah edəcəm, çalışacam, kömək edəyim, amma işi özü görməlidir. Bu təqdirdə gələcək layihələrdə komanda ruhunun saxlanılması və qorunmasına çatmaq olar. Kommunikasiya bacarığı, ünsiyyət bacarığı məncə çox vacibdir. Düzgün göz təması qurmaq,
geniş söz ehtiyatı nümayiş etdirmək, təsirli bir şəkildə dinləmək, fikirlərinizi uyğun şəkildə təqdim etmək və dəqiq yazmaqla yanaşı müxtəlif insanlara xitab edə bilmək də vacib ünsiyyətlərdən bacarıqlardan biridir. Çünki özünüzü düzgün təqdim etməsəniz və fikirlərinizi, ideyalarınızı düzgün çatdıra bilmədiyiniz və tapşırıqları düzgün icra etdiyiniz təqdirdə, düzgün ifadə edə bilməcəyiniz təqdirdə uğur qazanmaq çox çətindir. Mənim fikrimcə növbəti vacib olan xüsusiyyət sosial məsuliyyəti dərk etməyə bacarıqdır. Sosial və ətraf mühit məsələlərini nəzərə almağınız məncə yaxşı bir təcrübə olaraq görülür və bu bütün iş peşə sahələrinə aiddir. Ətraf mühitin problemlərinə cəmiyyətin fikrini yönəltmək və bu problemlərin həlli, korporativ sosial məsuliyyətin əsas məqsədi adı çəkilən problemlərin həlli yolunda işlərin aparılması və cəmiyyətin bu işlərdən xəbərli olması və xeyir qazanması deməkdir. Və bu qlobal cəmiyyət baxımından çox vacibdir. Eyni vaxtda siz şirkət prizmasından baxsanız, bu təkmilləşdirilmiş düzgün imici formalaşdırır. Söhbət saxta imicdən getmir, mən xahiş edirəm, məni düzgün başa düşəsiniz. Söhbət düzgün korporativ sosial məsuliyyəti dərk edən şirkətlərdən gedir. Yaratdığınız brend və yaxud da ki, şirkət haqqında, çalışdığınız şirkət haqqında məlumatlılığın artması və brendin tanınması, rəqiblərinizdən üstünlük, çünki məncə bu da çox vacib amillərdən biridir və işçiləriniz üçün daha çox fayda, çünki düzgün qurulmuş şirkətdən, hətta bunu da fikirləşmək lazımdır, işçiləriniz başqa şirkətə gedəndə onların daha çox şansı olur o işə nail olmaq, çünki onların keçmiş təcrübəsi və bilikləri və onların iş bacarığı, yəni yeni qəbul edici şirkət tərəfindən məncə yüksək qiymətləndiriləcək. İnovativlilik, bu da burada da çox danışmağa ehtiyac yoxdur. Bir şirkətin innovasiya mədəniyyətinə sahib olması çox vacibdir. Vacib məqamlardan biri də yeniliyi yanaşma tərzinə çevrilməkdir. Məncə, uğurlu idarəçi yeniliklərə açıq, ideyaları qiymətləndirməyi bacaran, müasir yanaşmaları tətbiq etməklə işin səmərəliyini artırmağı bacaran şəxs olmalıdır. Fikir versəniz, qeyd etdiyim bütün xüsusiyyətləri iki əsas hissəyə bölmək olar. Bunların hard skills, yəni hard skills dediyimiz texniki biliklər və soft skills adlandırdığımız qeyri-texniki biliklərdir və bir önəmli məqam da liderlik xüsusiyyətlərinə malik olan idarəçi şəxs əməkdaşın öz bacarıqlarının, nailiyyətlərinin və biliklərin öz həmkarlarına, rəhbərlərinə və cəmiyyətə çatdırılmasının düzgün təşkilidir. Sistemlilik prizmasından baxsaq, bir əməkdaş, bir təşkilat desək, bir təşkilatın öz uğurlarının ətrafa düzgün kommunikasiyası uğur faktorlardan biridir. Buraya həm media ilə işin düzgün təşkili, tərəfdaşlara, stakeholder dediyimiz tərəfdaşlara zamanında ünsiyyət və onlara diqqət ayırmasıdır və həm də bu qəbilədən olan bir sıra digər strateji və taktiki addımlar daxildir. Xüsusiyyətlərdən danışanda bu qədər. Mən bir daha təşəkkür edirəm diqqətinizə görə. Bir daha
müsabiqə təşkilatçılarına öz təşəkkürümü bildirmək istəyirəm və iştirakçılara da uğurlar və müvəffəqiyyətlər arzu edirəm.